Operativ qərargah mart ayının 31-də karantin qaydalarını sərtləşdirdi və evdən çıxışa qadağan qoydu. Lakin bu qadağaya baxmayaraq, Bakı şəhərinin əsas küçələrində hərəkət intensivliyi müşahidə olunur. Çəkilişlərimiz zamanı küçədə hərəkətdə olan insanların qoruyucu vasitələrdən istifadə etmədiyini müşahidə elədik. Karantina nəzarətin tapşırıldığı Daxili İşlər Nazirliyi bugün Bakı şəhərinin müxtəlif girişlərinə yeni dövlət yol polisi postları qurulub. Hal-hazırda şəhərin mərkəzində karantin qaydalarına nəzarəti həmçinin daxili qoşunların hərbiçiləri də həyata keçirir. Yaxın günlərdə daxili qoşunların hərbiçiləri dövlət yol polisi əməkdaşları ilə birlikdə karantina nəzarət edəcəklər. Abşeron rayonu Sultəpə qəsəbəsində qurulmuş yeni postdan olan görüntüləri sizlərə təqdim edirik. Haradır qeyd etdiniz? Bakı şəhəri. Bakı şəhəri? Bəli. Maksimum dərəcədə karantin qaydalarına riayət etməli, maskalardan istifadə etməlisiniz. Rayondan gəlib, bir ayda orada oturmuşuq ki, nə vaxt karantin qurtarır, bu qurtarmaq bilmir. Çıxdıq, 3 dənə apteka girdi, heç birində yoxdur. İsmailin limanovkasına gəlib. Valla burada paylaşsınız, cəmadı lap əla olar. Leytenantı Bayramov, qeyd etdiniz haradır? Sonra buranın Ceyran vatandaşıdır. Hara gelsin? İşten gedirəm evə. İşten evə gedirəm. Harada yaşıyorsunuz? Harada yaşıyorsunuz? Bəli, bəli. Arayışın. Şehir, Bakı şehir istiqamətinə qadağan olubdur da bilirsiniz. Sol istiqamətə. Hara gelin Sultəpə darasının sol istiqamətə getməklə geriyə qaydın ünvanı istiqamətinə. Bakı şehir istiqamətinə nəqliyyə vasitəsinə sizin girişiniz qadağandır. Oldu, oldu, aydın. Hökməli? Mənzil başına qaydacaq. Mənzil geri qaydın. 5 dəqiqə bir dənə işe deyim məcbur. Xırdalandıya, xırdalını gedirəm, 5 dəqiqə. Başa düşürüm, əməlim. Karantin qaydalarına riayət edin. Qadağan olunmuş hərəkətlərə yol verməyin, geriyə qayıdın. Başa düşürüm. Oldu məlim. Qabaqdan geriyə dönmədin, geriyə qayıdın. Ünvana şəxsi nəqliyyat vasitəsini istifadə eləməyin. Maksimum edin. Yox, çıxmıyım, əməlim. 5 gündür çıxmıyım. Bir gün daha məcbur klinikdə bazırda. 5 gündə necə gəlmişsiniz, bundan davam edin. Yo, işe çağırıblar. Biz karantin rejimi olmaz afetten çıkıyor. Valla ben de öyle istiyorum. Her gün mətbuatda bildirir. Bildim, bildim. Ben de istiyorum evde oturum, çağırdılar baş idariye. Çağırsalar da zərrət olmadı ki. Oldu, baş. Baş. Görüntülərdəki hərəkət intensivliyindən de gördüyünüz kimi insanlarımız hələ də karantin qaydalarını ciddiye almırlar. Qeyd edək ki, artık dünya üzerinde koronavirus infeksiyasından ölənlərin sayı 30 mini keçib. Bu infeksiyadan dünyasını dəyişənlərin böyük bir hissəsi isə İtaliyanın üzərinə düşür. İtaliyada artıq koronavirus qurbanlarının sayı 10 mini keçib.